Qarabağ Dirçəliş Fondunun tam fəaliyyətə başlaması üçün zəruri hüquqi prosedurlar qısa müddətdə tamamlanacaq. Bu haqda fondun müşahidə şurasının ilk iclasında danışılıb. Yeni qurum azad olunmuş ərazilərdə bərpa işlərinin həyata keçirilməsinə maliyyə dəstəyi göstərəcək, sərmayələrin cəlb edilməsi üçün Azərbaycanda və ölkə xaricində təşviqat aparılmasına dəstək verəcək. Qarabağ Dirçəliş Fondunun əsas fəaliyyəti Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinin bərpası və yenidən qurulmasını, inkişaf etmiş regiona çevrilməsini, məskunlaşma, layiqli yaşayış və iqtisadi fəallığı, məcburi köçkünlərin öz torpaqlarına qayıtmasını təmin edəcək mühitin bərqərar olmasına yönələcək. Bu məqsədlə Prezident İlham Əliyevin fərmanı ilə Qarabağ Dirçəliş Fondunun qarşısında ciddi vəzifələr müəyyən edilib. Bu vəzifələr Qarabağ Dirçəliş Fondunun müşahidə şurasının ilk iclasında müzakirə olunub. İclasda qeyd olunub ki, işğaldan azad edilmiş ərazilərdə indi təhlükəsizliklə bağlı məsələlərin həlli ilə yanaşı, ilkin infrastruktur və sosial xidmətlərin təmin edilməsi ilə bağlı vəzifələr icra olunur. Yol infrastrukturu qurulur. Kommunal xidmət göstərən qurumların yerli bölmələri öz sahələri üzrə fəal işə başlayıblar. İşğaldan azad olmuş torpaqların kifayət qədər böyük ərazini əhatə etməsini nəzərə alaraq, burada iqtisadiyyatın bərpası çoxşaxəli yanaşmaya söykənən vahid konseptual dövlət proqramı əsasında həyata keçiriləcək. Proqramın qısa müddət ərzində hazırlanması və təsdiq edilməsi nəzərdə tutulur. Qarabağ Dirçəliş Fondu bərpa işlərinin həyata keçirilməsində maliyyə dəstəyinin göstərilməsi, sərmayələrin cəlb edilməsi, Azərbaycanda və ölkə xaricində zəruri təşviqat işlərinin həyata keçirilməsinə dəstək verəcək. Fond özəl sektorun işğaldan azad edilmiş ərazilərdə fəaliyyətini, layihə və təşəbbüslərini dəstəkləyəcək. Onlara bütün zəruri hüquqi təşkilata dəstək göstərəcək. Eyni zamanda işğaldan azad olmuş ərazilərin bərpası prosesinə xarici investorların və beynəlxalq donor qurumlarının cəlb olması diqqətdə saxlanılacaq.